Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dollar 2 manat olacaq. Açıqlama 6-cı çağırış Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Lüfət Quliyev devalvasiya məsələsinin yenidən gündəm gəlməsi, 1 dolların 2 manat olacağı barədə məlumatlara münasibət bildirib. Ra Quliyev Pravda azı açıqlamasında deyib ki, Azərbaycanın bütün makroiqtisadi göstəriciləri müsbətdir, iqtisadi artım, valyuta ehtiyatları yüksəkdir. Bütün bunlar şayiədir. 70 milyarda qədər ümumi qızıl valyuta ehtiyatlarımız var, xarici ticarət saldomuz müsbətdir. Bu sahədə də heç bir ehtiyac yoxdur. Dövlətin bu məsələdə mövqeyi həmişə birmənalı olub ki, imkan daxilində valyuta ehtiyatlarımıza ümumi problem yaranmayanda məzənnəni stabil formada saxlayacağıq. Biləsiniz ki, devalvasiya olandan sonra inflyasiyanın özünü də cilovlamaq çox çətindir. Deputat bildirib.